mərd övladıdır. Qır bütün sədləri şəlalət əqqır. İldırım buludun, tufan dənizin cəsarət kişinin istidadıdır. Ovu quşun qanadından saldırar, hökmü ilə çay dayanar saldırar. Söz yıxanı Allah çətin qaldırar. Sillə sözdür, yumruq sözdür, pəncə sözdür. O söz sizindir, ağa. Əziz dostlar, indi də mən sözü klassik Azərbaycan Xalq Cəbhəsinin sədri, Azərbaycanda xalq hərəkatının inkişafında böyük rol oynayan, aparıcı liderlərdən biri olan, Azərbaycan siyasətində öz dəstxətti, öz yeri olan bir Mahmud abiyə verirəm. Buyurun ağa. Durmayın, durmayın. Təşəkkür edirəm, mənə söz verdiyinizə görə. Hər vaxtınız xeyir olsun, hörmətli məclis iştirakçıları. Hər gününüz və bundan sonra bütün ömrünüz xoş olsun, xoşbəxt olasınız, hörmətli bəy və hörmətli gəlin. Gözünüz aydın olsun, hörmətli valideynlər, əziz qohumlar, dostlar. Elə mən burada oturanda fikirləşirdim ki, mən buradan danışacağım. Elə də qismət oldu ki, buradan danışdım. Və buna görə də aparıcıya təşəkkür edirəm. Mən dostumuz Akif bəyə, onun xanımına, bəyimizin valideynlərinə göz aydınlığı verirəm. Boynumda haqqı olan dostlarım adından mübarək olsun deyirəm. Bugün dünyanın harasında bir müsəlman oğlu müsəlmanın toyu varsa, Kənan bəy, Atlas xanım başda olmaqla onların da toyu mübarək olsun. Bugün dünyanın harasında bir Azərbaycan vətəndaşının toyu varsa, bir Türk oğlu Türk'ün, bir Türk kızı Türk'ün toyu varsa, onların da toyu mübarək olsun. Bugün çox yerdə toylar var, Allah hamısını mübarək eləsin, gözünüz dolusu görəsiniz. Burada şahidlik edənlərin hər birisinə Allah öz balalarından toy qismət eləsin, xeyir versin inşallah. Gün o gün olsun, Azərbaycanımızın bütün problemləri həll olsun və biz torpaqlarımızı azad eləyək, o günü bayram eləyək inşallah və ölkəmiz, elimiz, obamız həm bütöv olsun, həm demokratik bir cəmiyyət olsun, hər kəsin arzu və niyyəti hasıl olsun. Bizim böyüklərimiz bizə belə deyərdi ki, böyük liderimiz və Azərbaycanın bütövlüyünü istəyən, onun uğrunda çalışan Əbülfəz Elçi bəy deyirdi ki, mən haçan bir vətəndaşımın, bir Türk oğlu Türk'ün övladı olursa onda sevinirəm. Haçan onun ali təhsil almaq haqqında o vaxt eləydi ki, mütləq qəbul imtihanları vermək lazım idi, amma sonra Allah qismət elədi ki, o hökumətə onlar test üsulunu tətbiq elədilər və onlar ali məktəbə qəbul olanda sevinirəm və bir də onların toy günündə sevinirəm. Bu bir ilahi sevgidir, bir bəşəri sevgidir və bir Tanrı hədiyyəsidir ki, onu Əbülfəz bəy deyirdi. Məncə bugün də hər kəs burada iştirak edənlər də bu toyda çox sevinirlər. Allah onların sevincini bol eləsin. Bütün balalara toy qismət olsun, mübarək olsun, gözünüz aydın olsun. Sağ olun. Sizə də təşəkkür edirəm, amma Azərbaycanın Milli Azadlıq Hərəkatının bir lideri vardı, o Əbülfəz Elçi bəydi, bir qəhrəmanı vardı, o da Azərbaycan xalqı idi. Və təşəkkür edirəm, sağ olun. Çox sağ olun, var olun. Deyir, yona oğu eylər zərdaşı. Min sir atar bir özülün bir daşı. Divar üstə qoyduğunuz hər daşı adınıza layiq olan eyləyin. Bu torpağı qoruq eyləyin. Baxışlarda yarpaq incə, gül incə, səy görmədim babaların səyincə. Qobustanda bircə xəttə dəyincə, ürəyimi gəlib talan eyləyin. Bu torpağı qoruq eyləyin. Əlincənin qapıları hardadır? Gəmi qaya göz görəsi dardadır. Bu zərbələr sənə, mənə, yurdadır. Yurd malını yurda qalan eyləyin. Bu torpağı, Azərbaycanı qoruq eyləyin. Eşq olsun Azərbaycanımıza.
Cəbhəçilərin əlindən qıvrılmaq elə basan şey deyil. Mən də 2 dənə öz şeirimi deyəcəm. Deyir, fikirlər çoxalır, fikirlər artır, fikirlər ürəyə, yaşa baxmayır. Fikirlər insanı 1000 yana dartır, fikirlər saqqala, saça baxmayır. Getsəm Qarabağa məni haqlayır, fikirlər əlində, könlüm əsirdir. Fikirsiz yaşamaq axı olmayır, fikirdən qaçıram, bəs bu nəsirdir? Ən uzaq, ən qədim Göyçə elinə, fikrim gah aparar, gətirər məni. Kəsməz qarşısını nə dağ, nə dərə, fikrim haralara ötürər məni. Laçında alovlar, odlar içində, körpələr ağladı, fikrim oradadır. Şuşam, Kəlbəzərim yağı düşməndə, mənimsə elə bil fikrim dardadır. Fikirsiz, qayğısız yüksələnmərəm, çox da fikirlər məni haqlayır. Vətənin çiynində bürükəmsə mən, vətənin fikirsə öt çiynimdədir. Vətənin fikrin öt çiynində yaşayan oğlanlara eşq olsun. Nədən kədərlisən, nədən gileyli, nədən bağlayıbsan yara ürəyim? Can sağlığı əvəzsizdir dünyada, uyma şan şöhrətə, vara ürəyim. Gecə gündüz qoymursan ki, yatam mən, atılası deyilsən ki, atam mən. Bir möhlət ver, 60'a çatan mən, hara tələsirsən, hara ürəyim. Kim qoca dünyanı tutub qalacaq, fələk verən canı geç tez alacaq. Dərdliyəm, diləyim bir ancaq, çox etmə qanımı, qara ürəyim. Allah Teala heç kimin ürəyin qara eləməsin. Allah da bu məclisi xoş, mübarək eləsin. Sağ olun. Bir balacamız var. Adı nədir gözəl balam? Məhəmməd. İndi Məhəmməd sizin üçün Məhəmməd balamız bir Azərbaycan şeiri deyəcək. Buyursun Məhəmməd balamız. Könlüm kuşu kanat salmaz, sensiz bir an Azerbaycan. Hoş günlerin yedininde hayalımdan Azerbaycan. Sen uzak düşsem deme, eşkinle yaşayırım. Yaralanmış kalbim kimi, kalbi viran Azerbaycan. Bütün dünya bilir seni, kudretinle, devletinle. Avad olur, azad olur, mülki İran, Azerbaycan. Düstuni inkılapta, şirin vətən üçün fərhat. Külünc vurmuş öz başına, zaman zaman Azerbaycan. Kurtarmak üçün zalimlerin elinden, ver şumarını, öz şumarını, baştan başa olup algan Azerbaycan. Yarın nedir bir bu kadar yürekleri kan etmeyin, kol bağlı kalacaktır. Ne vakta zaman Azerbaycan. Evlatların ne vakta dek terki ve don olacaktır. El ele ver isyan ele, oyan oyan Azerbaycan. Bestir ferakotlarından, kül elende ulaşımıza. Dur ayağa ya azad ol ya tamamlan Azerbaycan. Şehriyarın yüreği de seninki de yaralıdır. Azadlıktır mene menhem, sene derman Azerbaycan. Sağ ol, çok sağ ol. Çok sağ ol Məhəmməd bala. Əziz dostlar, Azerbaycanım benim, əhlimi səlmanım benim. Azerbaycanım benim, əhlimi səlmanım benim. sağ ol. Erman Türkoğlu'ndan xahiş edirik, buyursun. Həsrət qaldıq bu sulara, dağlara. Daşın yansın, qayan ölsün ay vətən. Əyilməz
Koroğlu evladına qaçqın adı qoyan ölsün ay vətən. Niyə qıydıq şüşə kimi qalaya? Xocalıda yetənmədi kimi haraya? Bu milləti sağalmayan bəlaya dərdə salan oğlun ölsün ay vətən. Tüstüləndim, yanar oldum köz üçün. Fürsət gəzdim, söhbət üçün, söz üçün. Sərvətini gecə gündüz öz üçün talan edib, soyan ölsün ay vətən. Əziz dostlar, indi də söz Elman Türkoğlu'nundur. O əvvəl bir təbrik deyəcək, sonra da Azərbaycanın bayrağını gözəl bəyimizə təqdim edəcək. Buyurun. Sözlə qədəyə çəkilir. Belə məclislər söz demək də çətin olur. Oraya mən bütün sözlərimi qısa deyəcəm. Bu dünyada varı dövləti toplaya bilərsən. Var gələr, var gedər. İnsanın həyatda bir şey yadigar qalar. Yəni həmin yadigar, sənin bayaq dedim ki, maşının da olar, hər şeyin gedər. Varın da gedər. Amma sən ki, yadigar bir şey qalar. O həmin bayraqdır ki, hara sansan o yer sənin olar. Dövlət ancaq bayraqla tanınır. Sənin bayrağın harada qalxdı, orada bilərlər ki, belə bir Azərbaycan Respublikası, Azərbaycan dövləti var. Bugün bizim torpaqlarımız işğal altındadır. Yəni bizim savaşımız böyükdən böyük Azərbaycan savaşıdır. Təkcə Qarabağ savaşı deyil, Təbriz, Tehran, Borçalı, Dəmirqapı, Dərbənd, Mahaçqala, Astarxan və o cümlədən Naxçıvanla bizim Naxçıvan uğrunda savaşımız var. Böyükdən böyük Azərbaycan uğrunda savaşımız var. Bugün bizlər hamımız, böyük liderimiz, unutulmaz liderimiz Əfvəz Elçibəyin əskərləri, biz Elçibə əskərləri kimi əlimizdəki bu üçrəyli bayrağı böyükdən böyük Azərbaycana 14 yerə parçalanmış Azərbaycan bütövləşdirəcək və ora sancacaq. Və Təbrizin əlinə Tehranı da yıxacaq, böyükdən böyük Azərbaycanı quracaq. Yaşasın böyükdən böyük Azərbaycan. Yaşasın bizə, ruhu şad olsun bu yolu bizə göstərən, böyükdən böyük insan olan Dədəm Elçibə. Var olsun Elçibə. Ben indi bəy olana o başdan bayraq olasam gələcəm, bayraq gələn zaman ayağa qalxmalıdır. Bayraq müqəddəsdir. Bayraq olan yerdə, bayraq əldə oldu, amma ayağa qalxmalıdır. Akif bəy, təbrik edirəm və qardaş, sən böyük əziyyət çəkmisən bu Azərbaycan Milli Azadlıq hərəkatında. Mən sevinirəm ki, bu günə sevinirəm ki, sənin qızın və Qulgezini Kənanla Afaq xanımın toyunda şək edirəm və o gün olsun ki, onların kiçik toyu Təbrizdə keçirilsin. Amin. Oldu. Xahiş edirəm hamıdan bayraq, hörmət, bayrağa hörmət olaram, yəni Azərbaycanımızın bayrağına hörmət olaram, ayağa duraq. Dost ülfəti, ata mihrana da Azərbaycan, təkcə səndən diləmişəm hər imdadı Azərbaycan. Gördüklərim nə yuxudur, nə rüyadır. Bu surətin, bu tərəqqin bir dünyadır Azərbaycan. Torpağında çiçəklərin görülməmiş sətri qalıb. Nilufərin, Yasəmənin əllərində ətri qalıb. Umanın kim, sənin kim, səndən kimin xətri qalıb. Başın üstə al günəşin sönməz odur Azərbaycan. Gəncə xanlar qan damarım, başı mənim ürəyimdir. Sumqaydım, Lənkəranım, çayım, duzum, çörəyimdir.
Göy gölkü var nazlı sonan, ofsullanmış mələyimdir. Sınmaz belə bir diyarın kol qanadı Azərbaycan. Muqaması körül açan bir cənnətdir Qarabağım. Muğallayılan bir səsdən çəki şirvan, o da canım. Dədə Qorqud evladıyam, şeiriyyətli solum sağım. Sevincimin, fərəhimin yox hüdudu Azərbaycan. Alışlar gəlsin. Demək sənin həsrətindir, baxşın lal, dilin lalsa. Gətir öpüm yanağından, vətən alışırım balsa. Torpağından bircə ovuz məzarıma qoyan olsa, lazım deyil mənə qeyri cənnət adı. Azərbaycan, Azərbaycan, Azərbaycan. Əlləriniz var olsun. Allah xoşbəxt eləsin gözəl bəyimizi, gəlmimizi. Hə, indi əziz musiqiçilər, bir gözəl Süleymani gələcək və Akifin dostları, silahdaşları, yoldaşları buyuracaqlar, rəqs edəcəklər. Süleymani.